sen, niye dağıdırsan? Hayatta insan yüzüne iki şey katmaz. O nedir? Biri puldu, aysa o burada tuş. O böyle Amerika yaşadın. Ben hani bilmedin ki pul fuş ne demektir. Ooo, hoş geldin. Harika. Hoş geldin. Salam aleyküm. Salam kardeşler. Neyinizsin? Ne desin kardeşim? Ne var ne yok? Siz neyiniz? Sen müəllimi getirmişsin bir geçek meslekti maşınlarda. Gəlin bak hələsin. Hə. Birinci otaq daha çay içək, pür rəngi. Hədi yox, heç çaya vaxtımız adımız yox. Antiqə qətdir pişirmişəm. Qırmızı, o üz, bu üz, o. Oturaq, çörəyimizi sonra söhbət edəyəm. Maşındır da, dəmirdir. Hədi, sən prostərə bildiyi görə elə nələr varındı, nələr yoxundu bu xarici. İnamarkalar varındı. Bak, ata, söz deyim, bak, söz deyim. Mən albeyci dövürəm. Hə. Mən prostə dincəyirəm. Səhər dururam yuxuda. Neyiniyim, hara gedir? Gəlirəm salonuma, baxıram maşınlara, mən onlarla yaşayıram. Nə danışırsan? Mən səndən maşınlarım olub. Birinci nə maşın olub, mən sürmüşəm. Hə. Sən adın nədir? Mənim adım Rafiqdir. Qosun, mənə Bugatti Rafiq deyirlər. Hə, Bugatti Rafiq deyirlər. Bugatti Rafiq sənsin, dört təkər qaldıran oğlu. Birinci mən sürmüşəm də Bugatti. Hə, deyirik də, biz də indi qıraq adamın yanına getmədik. Dedik ilə gedək şeyin yanına, nə Rafiq? Bugatti. Gedək ilə Bugatti Rafiqin yanına, görək bu, onu deyilənə görə xarici inamarkalar zatları var. Elə belə maşın yox var. Eksklüziv nəyin var? Oyma maşın süzə. Bu dizillən zatla işləyən maşınlar var. Yenə dinamo, mən alverçi deyirəm ha. Öz yerimdir, doğmadı mənim üçün, mən dincəyirəm. Sən məlum bura, elə belə gəlməyib, ha. Ata, mən yenə deyirəm, mən alverçi deyirəm, ha. Oğlan var ki, çox istəmişəm, açar çıxardım vermişəm. Damara açar çıxma, duplikat da. Çıxardım və bu süt çıxı getirəm. Mən də verəm maşın zat verir, kim də orada? Bu gəlib burada da bizi tapdı. Bizim kirəldəndir. Hə, sındırma. Gəl burda. Qapı buradır. Qardaş, mənim o dostlarım var. Kəminə şöşü burada deyir, al verilir. Onları axtardım elə. Buradılar yoxsa... Buradılar. Gəl. Bu kardondur ki, bu kardondur. Lazımdır, qalmıram. Bunu kim çağırır? Şuram bura. Bunun məsələsi. Kişi, bir deyən görək. Yenə qarışdırdım, hansıyızdır. Şəmi sən idin. Bunu kim çağırır? Şəmi sən bir daha maşını verəcəm. Görək, görək. Apar onu, apar onu. Gəl orada maşını təkərdir, qarab gəlir. Kardon deyil bu. Kim çağırdı? Bu insan iyi bilir, nədir? Hara gedirik, düşür, gəl. Mən görmüşəm belə xəstə. Gəlir, gedir bura. Gündən bir gün biri gəldi, gedir sənə. Camaro maşınlar yoxdur. Nə? Camaro. Keymaro. Keymaro. Camaro ağlanlar, sinir siftab orada. Camaro, gəldi, kotada çıxdı, getdi maşın başına. Heç sən gələmədim ki, bildim ki, adam xəstədən. Hara getdim, niyə getdim? Sən də ürəyi açıq insan. Mən ürəyim istədi. Yaxşı oğanlara canım qurban. Yola bilsən, bax, nə maşınlar varındı, bax, modelləri say bir-bir görə elə nələr varındı. Camarodur. Hə. Bayaq deyim ki, bir də Fiatdır. Hə, nədir? Fiat. Hə, sonra? Fiatdır. Ay kişi, gedə bir göstərək, yaxından bir, yaxından bax. Mən yenə deyirəm, alverçi deyirəm. Çıxardan bəllər maşınlar, üstünü kəsdən çıxartlar, oldu kupe. Bax, mən sonradan sözcəm, bunu götürək rəngdən. Maşında rəng təliq olmayır axı, tə. Qışqırma. Qara, qara rəng baqatı. Başa şıxdım, dört dəyə rəngi. Qarda, qışda bolandara, qışda. Tunt, boğurqa. Boğurqa, yəni açıq. Başa şıxdım, necə? Bir yəni başda. Yəni bu maşını alın məsələtdə, yəni gəlir qabarda. İki dənə cibi tulluyursan da la. Bu iki nəfərlikdir, bu iki nəfərlikdir, hara tulluyursun? Bagajı da almadın, bagajı. Bacet də sürüb damında, adı var da. Sən kimə paket gəlirsən, hə? Biz maşın satıqda sən heç bilmirdin maşın nədir. Burası da indi gəlmişik, Şəmbəllə. Gəl görüm, hə, bura. Mən məsələt görürəm, bu səhv. Bir deyən gəl, qulaq az görə, biz də elə belə klient görürük. Sən deyən elə bayaqdan biz susmuşuq, sən elə bilmə ki, eşdirsənmə, hə, sən nənə. Biz indi susmuşuq bayaqdan, sən elə bilmə ki, biz elə belə adamlarıq. Yəni, bit fasonumuza baxıb elə biləsən ki, biz kasıbıq, yəni, nə biləm, dəyək, sad. Mən gəlmişəm, bura sənə əməlli başdan verir bayaq. Qulaq asa maşınlar. Çirin, sən məllim damçan yerdə saxın. Mən səndən nə bir dənə maşın alacam, nə iki dənə maşın alacam, nə də üç dənə maşın alacam. Eşdirsənmə? Bir dəqiqə, orada... Burada qalmış. Vabşə, bax, bütün buranın hamısın.
Salon qalışıq, məni neçəyə verərsən? Nə neçəyə verərsən? O sözümən deyirdim, sən onu deyirdim. Nə neçəyə verərsən, bravo, neçəyə verərsən? Siz çayını istəyir, deyirəm. Baba, o maşını sənin üçün almışıq. O kardonla olandır, kardon. Get. Sıvı çayın onun sözünün üstünə nətər düşdü. Yola verin, xəst adamdır, ciz adamdır. İndi sən bizə bilərə qəşək qiymətlə, qəşək qiymətlə şoşu haqqı hesablasan, özdə bizdə eşdirsənmi? Bəzi müğənnilər kimi bizdə kredit, mredit sat söhbəti yoxdur, bizdə nağdıdır. Sözümüz də pütövdür. Nədir, nədir, şoşu haqqı hesabını eləyir, otururuz burada, qolumuzu çəkirik, kağızlarımızı papisat eləyirik, ondan sonra füsyon. Amma mən yenə deyirəm, amma alverçi də öyrə. Ədi, sənə kimdən verçi də yəni? Gəl, mən bir dənə hesabım. Beynimi xarab elədim. Bu nədir? Özü 5 dövr, 3 eləyəcəm üçün. Ay kişi, elə də. 3 dövr, 2 eləyəcəm. Ə, elə də, evəm yanında pis yerdən söhüşmür. Ay, şöşür, bəs. Sən iş yox. Onu deməkdir. Ya, elə də, elə baxım görün, nə qədər eləyir. Hə, bax, budur. 20 daha maşın, üstədik salon. Hə, söhüşür, buna bax, bu rəqəmə bax. Sən rəqəm nə bizi qorxusun, sən şəhər məlumə rəqəm yoxdur. Adam çox da aşağıdır. Bu salonlarda bir 5-6 dənəsi var buralıqda. Hə, çox da. Hesabla, söhüşür, söhüşür. Şən müəllimi sən belə şeylərlə qorxuzma. Mən yenə deyirəm, nə alverçi deyirəm, mən gələm dincələm bu. Sən bir sorkiyatrınla görürsün. Bu yaxınlarda filakif var, filakif. Gəldi, maşın verdim, onu yerləşmə. Nə qədər eləyir? Bağışlarım çıxdı, get. Ama bu biri, o bir sağlıq da xam. Sağ olun. Nə lazım oldu? Bir dənə zəng. Çox sağ ol. Yenə deyirəm, mən alverçi də öyrəm. Hədi, yaxşı, nə yaxşı ol. Mən xoppim, Yolda birim can güdürəm mən. Maşını oradan sürürəm mən. Bunu görsə də dayı, məni saxlamır dayı. Çünki